cəmiyyətin inkişafı üçün ən güclü təkan qadının bu prosesdə iştirakıdır. Qadınların inkişafı cəmiyyətin və dövlətin inkişafı deməkdir. Hədəflərə çatmaq üçün təhsil əsasdır. Evdən təhsilə, təhsildən liderliyə. Güclü qadın, güclü ana, güclü gələcəkdir. Qərar qəbul etmədə bərabər iştirak sənin haqqındır. Qərar qəbul etmədə qadın iştirakı məişət zorakılığının sonudur. Qadınlar yaratmalı və inkişaf etdirməlidirlər. Azərbaycan qadını, sən güclüsən. Hörmət sənin adınla bağlıdır. Qadınlara dəstək olaq. Cinsi mənsubiyyətinə görə ayrı seçkiliyin bütün formalarını aradan qaldırmaqla kişi və qadınlara ictimai həyatın siyasi, iqtisadi, sosial, mədəni və digər sahələrdə bərabər imkanlar yaratmaqla gender bərabərliyini təmin etmək mümkündür. Gender bərabərliyinin təminatları haqqında Azərbaycan Respublikasının qanunu 10 oktyabr 2006-cı il.